Azərbaycan hakimiyyəti məxsusu olaraq elə həmin o Ukrayna torpaqlarında yaradılmış dırnaqarası respublikaların tanındığı gün Putinlə müttəfiqlik bəyannaməsi imzalayıb. Yəni tərəflərin biri Azərbaycan hakimiyyətinin müttəfiqidir. Digəri yox. Ona görə heç tarazlı da deyil bu münasibət. Daha tarazlı olmağı üçün Azərbaycanın Ukraynaya daha ciddi dəstəyi olmalı idi. Biz indi hardasa belə deyək, buna müsbət baxırıq ki, heç olmasa yüngülvari kömək olunub Ukraynaya hansısa humanitar məqsədlərlə, burada səfirliyin qarşısında keçirilən dəstək aksiyasına zorakılıq törədilməyib. Biz buna şükür eləyirik, çünki Əliyevi Putinin müttəfiqi sayırıq. Amma əslində tarazlı siyasət belə olmalı deyildi. Ukrayna bizim üçün ən önəmli dövlətlərdən biridir. Neçə dövlət 2-ci Qarabağ savaşında, elə birincidə də Azərbaycana elə bir mənalı dəstəyini ifadə eləmişdi. Daha kim vardı Ukraynadan aktiv şəkildə mövqe ifadə eləyən, birbaşa hökumət səviyyəsində Azərbaycana dəstəyini ifadə eləyən? Ona görə də belə bir dövlətlə bizim dəstəyimiz daha ciddi olmalı idi. O 5 milyon dollarlıq humanitar yardımı Azərbaycan Cibutiyə də eləyir. İndi Cibuti ilə Ukraynanın Azərbaycana münasibəti eyni mi olmalıdır? Eyni dərəcədə mi bizim üçün vacib dövlətlərdir? Korona ilə mübarizə adı altında Azərbaycan hökuməti Ukraynaya etdiyindən 6 dəfə artıq müxtəlif kasıb ölkələrə yardım eləyib. 30 milyon dollarlıq o zaman yardım eləyib korona ilə bağlı, indi də 5 milyon dollarlıq Ukraynaya yardım eləyib. Ona görə də hesab eləmirəm ki, bu tarazlıdır. Mütləq bu siyasət tarazlı olmalı idi. Qaldı ki, bu nə etməli idi Azərbaycan əslində, nələr etməli idi? Bu çox ciddi bir sualdır. Sevinç xanım, mən istəyirəm bizim izləyənlərin hamısına, bax, bu suala cavab verməmişdən qabaq, özüm bir sualla müraciət edeyim, əziz həmvətənlər. Düşünün, mənə cavab vermək imkanınız yoxdur. Kim istəyirsə, yaza bilər şərh bölümündə. Amma istəyirəm ki, bizim bu danışığımız interaktiv olsun. O məqsədlə sizə bu sualla müraciət edirəm mən. Sizcə, əziz həmvətənlər, Almaniyanın təhlükəsizliyi yaxşı qorunur, yoxsa Azərbaycanın? Gülməyin bu suala görə. Bilirəm ki, ritorikdir. Amma düşünün, Polşanın təhlükəsizliyi yaxşı qorunur, yoxsa Azərbaycanın? Fransanın təhlükəsizliyi yaxşı qorunur, yoxsa Azərbaycanın? İsveçin, Norveçin, Finlandiyanın təhlükəsizliyi yaxşı qorunur, yoxsa Azərbaycanın? Həmin sadaladığım dövlətlərin hamısı çox ciddi şəkildə təhlükəsizlik tədbirləri görürlər. Azərbaycan hakimiyyəti də arxain olub ki, deməli, rejimlərin arasında qohumluq var, yaxınlıq var, dostluq var, əqidə birliyi var, xalqa nifrət əqidəsində paylaşırlar. Ona görə də heç eləmədən biz özümüzə heç bir təhlükə hiss eləmirik. Yaxşı düşünə bilərsiniz ki, axı Rusiyanın strateji məqlubiyyətindən danışırıq, amma nəyə görə bəs Almaniyada daxil olmaqla bütün Avropa qorxu içində müdafiə tədbirləri görür və mən də öz dövlətimizə müdafiə tədbirləri təklif eləyəcəm indi. Çünki Rusiya çox böyük dövlətdir. Onun strateji məqlubiyyətinin başlamağı ilə bitməyin arası müddət apara bilər. Heç kim bilmir ki, konkret nə qədər çəkəcək bu müddət və bu müddətdə daha hansı fəsadlar çıxarda biləcək həmin bu yaralanmış avtoritar rejim. Ona görə də baxın, görün, həmin o əksəriyyətin NATO üzvü olan ölkələr öz təhlükəsizliklərini qorumaqdan ötürü bu saat hansı tədbirləri görürlər. Bir neçəsini sizə nümunə kimi danışacağım mən. Məsələn, Polşa. Polşa NATO üzvü olan ölkədir. Amma Ukraynadan sonra gələn ölkədir, özünə təhlükə görür. Görün, nələr edir Polşa öz təhlükəsizliyini gücləndirməkdən ötürü. Hal-hazırda Polşa ordusu 110 min nəfər, onu qaldırır 250 min nəfərə. 50 min nəfər də ərazi müdafiə batalyonları yaradacaq. Polşa 300 min nəfərlik ordu qurmağa başlayır. Polşa ordusunun xərcləri ümumi daxili məhsulun 2% olmaqla haradasa illik 12 milyard dollardır. Onu birdən-birə 50% qaldırır. Ümumi daxili məhsulun 3%-nə, yəni 18 milyarda qaldırır. Polşa, NATO-nun üzvü olan ölkə, kifayət qədər güclü bir ölkə, amma özünə təhlükə görür və təhlükəsizliyi üçün bu addımları atır. Almaniya, böyük bir dövlət, Amerika Birləşmiş Ştatlarının çox böyük hərbi bazası var, Avropadakı ən böyük hərbi bazasıdır Almaniyada. 36 min nəfər Amerikan döyüşçüsü orada, nüvə silahına qədər var, amma Almaniya öz təhlükəsizliyindən narahatdır.
100 milyard avro, haradasın 113 milyard dolar müdafiye için əlavə vəsait ayırır Almanya. Təhlükəsizlik tədbirləri için. Fransa, Avropanın hal-hazırda Avropa Birliyində ən güclü ordudur. Başqaları arxayın olmuşlar ki, Rusiyada islahat filan olacaq. Onlar ordularını faktiki çox kiçildiblər. Amma Fransada var ordu. Avropa Birliyində ən böyük ordudur və ildə 40 milyard dollarlıq bir büdcəsi var Fransa ordusunun. İndi Macron elan edib ki, 25% birdən-birə 4-də 1-i qədər artıracaq o büdcəni 50 milyarda qaldıracaq. Baxın, indi mən proqram ona həsr olunmasın deyə Norveç nələr eləyir, Finlandiya nələr eləyir, İsveç nələr eləyir, Sloveniya nələr eləyir, Rumuniya nələr eləyir, onlardan danışmayayım. Demək istədiyim ondan ibarətdir ki, bu qədər ciddi şəkildə təhlükəsizliyi qorunan ölkələr öz müdafiə qabiliyyətlərini artırmaqla bağlı hansı addımlar atırlar? O pul çölə tökülməyib ki, onu haradansa kəsəcəklər. Haradansa kəsəcəklər, amma o 10 milyardları, 100 milyardları dövlətlərinin müdafiəsini gücləndirmək üçün istifadə edəcəklər. Bəs Azərbaycan nə iş görür? Mən bu savaş başlayandan hər proqramda bu barədə danışıram. Nə qədər ki gec deyil, nə qədər ki bizim o hava hücumundan müdafiə sistemləri almaq imkanımız var, pulumuz da var. Mütləq Azərbaycan özünə daha müasir, daha mütərəqqi və çox saylı hava hücumundan müdafiə sistemləri almalıdır. Və təkcə bu yox. Açıq danışaq. Biz 2-ci Qarabağ savaşında o müasir silahların çoxsunu istifadə eləmişik. Harokların, o bir dəfəlik istifadə olunan pilotsuz uçuş aparatlarının çoxsu istifadə olunub. Ancaq bayraqdarlara ümid olmaq olmaz. Bugünkü coğrafiyada, baxın, bizim coğrafiyamızı düşünün. Bir də müqayisə edin Almaniyanın, Fransanın olduğu coğrafiyanı. Kimin üçün təhlükə çox olar? Onlar üçün hardasa bir yerdən gəlir təhlükə. Bizim üçün neçə yerdən gəlir? Bir düşünün. Və biz bu vəziyyətdə dövlətin təhlükəsizliyini nəyə ümid olmuşuq biz? Çox məsuliyyətsiz yanaşır Azərbaycan hakimiyyəti ordunun gücləndirilməsi ilə bağlı məsələlərə. Bilirəm ki, var ordumuzda müəyyən işlər görülür, komando briqadaları yaradılır, eşq olsun. Xüsusi təyinatlara biz arxayınıq. Orduda da hansısa bir işlər görülür. Bu yetərli deyil. Mən müqayisə üçün dedim axı, başqaları nə eləyir? Müasir silahlar almaq lazımdır orduya. O cümlədən piyada qoşunlarının, moto atıcı briqadaların istifadə elədiyi daha müasir silahlar alınmalıdır. Təkcə bayraqdarların üzərinə qurmaq lazım deyil bu işi. Bizi, Allah eləməsin, hansısa bir konfliktə çəksələr, elə erməninin əli ilə deyə, hələ başqa variantlardan danışmayaq. Hansı ki, başqa variantları da danışmasaq da ağlımızın ucunda saxlamalıyıq. Ermənilərin ordusu xeyli dərəcədə dağılıb. Amma hər zaman onlara aviasiya vasitələri verə bilərlər. Satmaq adı altında kreditlə verərlər. Güclü hava hücumundan müdafiə sistemlərini təzədən verə bilərlər. Və biz ona o situasiya hazır olmalıyıq. Və yeri gəlmişəm, burada mötərizi açıb deyim ki, məsələn, bütün indiyə qədərki konfliktlərin hamısında olduğu qədər bayraqdarlar Ukraynada effektli deyil. Bilirəm ki, bizim indi özümüzdür də Türkiyə. Ona görə də biz elə şeylər var ki, onun üstündən sükutla keçirik. Amma özümüz üçün həm də onu bilməliyik. Çünki olduğundan artıq hansısa bir silaha ümid olmaq lazım deyil. Çünki orada aviasiya işləyir. Aviasiya işləyən yerdə bayraqdarların zəifi var. Aviasiyanın onları sıradan çıxarmaq imkanları var. Başqa vasitələr də var. Ona görə də tək onun üzərində bir dövlətin təhlükəsizliyi qurula bilməz. Müasir hava hücum vasitələri alınmalıdır. Hərbi təyyarələr alınmalıdır. Müasir hava hücumundan müdafiə vasitələri alınmalıdır. Bizim bütün iqtisadiyyatımız Xəzər dənizindədir. Hansısa bir düşmən təxribatı ilə bizim bütün iqtisadiyyatımız Xəzər dənizində bir neçə platformada məhv ola bilər. Xəzər dənizinin donanmasının gücləndirilməsi, Xəzər dənizinin müdafiəsinin gücləndirilməsi öz sektorumuzdan gedir söhbət. Prioritet olmalıdır. Ordu peşəkar orduya çevrilməlidir. Axı biz yaxşı bilirik ki, bax bir anlıq düşünün, xüsusən mən savaşda olanlara xitab edirəm. Əzizlərim, bir anlıq düşünün, cəmi bir il bundan qabaq olub o savaş. Ermənistan da bir güclü rəqib deyil. Amma bizim o xüsusi təyinatlılar və həmin o bayraqdarlar, haroplar olmasaydı, ordumuz üçün çətin olmazdı mı adi ordu üçün Ermənistanla bu savaş aparmaq? Daha çox itkimiz olmazdı mı?
Deməli ki, ordunu peşəkar orduya çevirmek lazımdır. Mən əminəm ki, bizim sədaqətli, etibarlı tamaşaçılarımız xatırlayacaqlar. Mənim yadımdadır Sevinç xanım, elə mən sizin proqramlarınızda bu barədə danışmışam. Savaşdan əvvəl neçə dəfə deyirdim ki, bu yaşmadakı hərbi hissənin xüsusi təyinatlarının ikincisini, üçüncüsünü artırıb yaratmaq lazım təcili qaydada. Əgər Azərbaycan bütün ordunu peşəkar orduya çevirməyə iqtisadi baxımdan gücü çatmırsa, amma heç olmasa bax bu olan nümunəni artırmaq, həmin o xüsusi təyinatların sayını artırmaq siyasətə aparılmalıdır. İndi bir düşünün, əgər bizim həmin o 2-ci Qarabağ savaşında bir yaşmamız yox, 3 nənəsi olsaydı həmin hərbi hissədən, itkilərimiz daha az olmazdı mı? Qələbəmiz daha parlaq olmazdı mı? Bax, indi də ona görə deyirəm ki, ilk növbədə bizim təhlükəsizliyimiz Fransadan, Almaniyadan, Polşadan, Norveçdən, İsveçdən yaxşı qorunmur. O ölkələrin hamısı prioritet qaydada öz təhlükəsizliyini gücləndirməklə məşğuldurlar. Qardaş Türkiyə, baxın, bütün günü bilirəm ki, bizim xalqımız izləyir Türkiyə mətbuatını. Nə qədər ağır sosial problemləri var. Nə qədər ağır sosial problemləri var. Amma 10 milyard dollarlıq bir əməliyyatla həmin o, deməli, F-16'ların 40 dənəsini almaq, 80 dənəsini modernləşdirməklə bağlı Amerika Birləşmiş Ştatlarına müraciət edib. O proqram razılıq veriləcəyi təqdirdə, yəqin ki, verilər, 10 milyard dollar Türkiyə o proqrama xərc çəkəcək. Lazım olmasa xərc çəkərmi? Türkiyə kimi bizim nəzərimizdə həddindən artıq güclü bir dövlət yalnız aviasiyası gücləndirməyə 10 milyard dollarını xərcləyir. Görün, dünya nə qədər qarma-qarışıqdır, nə qədər təhlükəlidir. Bizim dövlət başçısı da ancaq xalqdan talan edilmiş pulların, bir hissəsi xəsisliklə xərclənməmiş pulların rəqəmlərinin artması ilə fəxr edir. 50 milyard idi, sonra nə bilim 52 milyard oldu, indi deyirlər 53 milyarddır. Nə gün üçündür o? Əgər bu ölkənin müdafiəsinə xərclənmirsə, təhsilinə xərclənmirsə, sosial müdafiəsinə xərclənmirsə, uşaq puluna xərclənmirsə, yeni iş yeri açılmasına xərclənmirsə, nə gün üçündür o pullar? Ona görə də hesab edirəm ki, Azərbaycan müdafiə qabiliyyətini gücləndirmək, peşəkar orduya keçidi sürətləndirmək, bütün vasitələrlə, burada indi detallar danışmaq da lazım deyil, həm də hərbi mütəxəssislər məndən də, başqa siyasətçilərdən də yaxşı bilirlər bunu, nələr lazımdır. Azərbaycan öz gücünü, müdafiə qabiliyyətini artırmalıdır, amma təkcə məsələ müdafiə qabiliyyəti məsələsi deyil. Azərbaycan dünyaya açılmalıdır. Təkrar olsa da deməliyəm. Avropa Birliyi ilə saziş sürətləndirilməlidir. Amerika Birləşmiş Ştatları ilə biz münasibətləri dərinləşdirmək istəyirik dildə deməklə deyil. Ceyhun Bayramov belə bir bəyanatı verdi. Amma sonra nə elədi bu bəyanatın gerçəkləşməsi üçün? Axı Amerika Birləşmiş Ştatları dönə-dönə hər fürsətdə deyir ki, biz o zaman münasibətləri dərinləşdirəcəyik ki, demokratiya olsun bu ölkədə. Azərbaycan hakimiyyəti xalqa doğru addım atmalıdır nəhayət. Xalqa doğru addım. Bir başqasına yox, xalqa doğru addım atılmalıdır. Nəhayət bu ölkədə insan haqlarına bir elementar hörmət qoyulmalıdır. Siyasi məhbuslar azad olunmalıdır. Siyasi islahatlar təqdim olunmalıdır bu millətə. Yəni, Ukraynanın nümunəsi həm də onu göstərir. Xalqı ilə dövləti bir olan ölkələr güclü olur. İstənilən təhlükənin qarşısında möhkəm dayana bilməkdən ötürü, dövlətin müdafiə qabiliyyətini artırmaqdan ötürü ölkənin daxilində azadlıq olmalıdır. Media azadlığı olmalıdır. İnsanlar azadlıqlarından, hüquqlarından istifadə edə bilməlidirlər. Dövləti özününkü hiss eləməlidirlər. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyətinin görməli olduğu işlər həddindən artıq çoxdur. Çox təəssüf ki, heç bir məsuliyyət hiss etmədən ətrafımızda bu qədər böyük qlobal təhlükələrin olmasına rəğmən öz dünyalarındadırlar, öz havalarındadırlar, qətiyyən üzərlərinə düşən məsuliyyəti başa düşdükləri hiss olunmur. Çox təəssüf.